Salam, xoş gördük İbrahim müəllim. Təqdimata ehtiyac olmasa da istərdim ki sizi yenidən təqdim edeyim. Bugünkü qonağımız gözəl şairimiz, dəyərli şairimiz, şəhərimizin gözəl ziyalısı, Əli Kərim adına Poeziya evinin direktoru İbrahim İlyasıdır. Teşekkür ederim. İstərdim ki İbrahim müəllim, bizim görüşümüz bugün 23 aprel Kitab və Müəllif Hüquqları gününə təsadüf edilir. İstərdim ki, siz də bu haqda biraz bizə məlumat verəsiniz. Çox sağ olun. Əvvəla xoş gəlmişsiniz Poeziya evinə. Sonra o ki qaldı Müəllif Hüquqları günü ilə bağlı. Burada əhalimizin xeyli insanlarına bu bayramla pay düşür. Həm oxuculara, həm kitab yayımçılarına, kitab mağazalarına, kitabxanaçılara və təbii ki yazarlara. Bunların hamısını təbrik edirəm və arzu edirəm ki müəllif hüquqları dediyimiz anlayış ki var, o bütün çalarlarından, bütün mənalarından, yəni cəmiyyətimizdə öz yerini tapsın. Bütün müəlliflərin hüquqları qorunsun. Kitabxanaçılarımız bu hüquqlardan yararlansınlar, oxucularımız bu hüquqlardan yararlansınlar. Çox arzu eləyərdim. Əlbəttə bizim bu sahədə xeyli problemlərimiz var. Elə yeri gəlmişkən naşirlər də bu məsələyə birbaşa dəxli olan insanlardılar. Naşirlərimizi də təbrik eləyirəm. Çünki kitabları ilk növbədə müəllifdən sonra onlardan cəmiyyətə çıxır. Bu mənada yəni bütün dəstində cəmiyyətimizi təbrik eləyirəm və arzu eləyirəm ki bütün müəlliflərin hüquqları yetərincə qorunsun və oxucularımız da bundan yetərincə yararlansınlar. Azərbaycanda Müəllif Hüquqları Agentliyi fəaliyyət göstərir. Onları təbrik edirəm və onlara işlərində, çalışmalarında uğurlar arzuluyuram. Arzu eləyirəm ki, bayaq dediyim kimi, yəni Azərbaycanda da bütün müəlliflərin hüquqları yetərincə qorunsun və onlar öz haqlarından yetərincə bəhrələnə bilsinlər. Çox sağ olun. Kimi pandemiya şəraitində yaşayırıq hal-hazırda. Pandemiyadan öncə sizi bütün tədbirlərdə, kitabxana görüşlərində, təşkilatlarda tez-tez görüşlər keçirdiyinizin şahidi olurduq. Hal-hazırda pandemiya dövrü ilə əlaqədar olaraq bunları nə əvəz edir və görüşləriniz olur mu? Olursa hansı səpkidə keçirirsiniz bu görüşləri? Hər şeydən öncə çox arzu eləyərdim ki, ümumiyyətlə bəşəriyyət bu pandemiyadan xilas olsun, insanlar əvvəlki həyatlarına qayıtsınlar. Əlbəttə, pandemiya istənilən sahəyə öz zərbəsini vurub, ağır təsirini göstərir, eyni zamanda da bizim işlərimizdə. Sadəcə bunu əvəzləməyin yeganə yolu işləri internet üzərindən görməkdir. Pandemiya qaydalarına əməl eləmək şərtindən bəzi məhdud tədbirləri həyata keçirməkdir. Bunları eləyirik. Əsasən də internet üzərindən yazarların görüşlərini keçiririk. Deməli, həm ölkə içi, həm Sumqayıtlıların, bəzən də beynəlxalq tədbirlərə qatılırıq. Həm biz, həm Sumqayıtlı yazarlar. Poeziya evi bəzi video çarxlar hazırlayır yazarlarımızın əsərlərinlə bağlı. Sumqayıt Regional Mədəniyyət İdarəsi bu mənada çox böyük yardımcı olur fəaliyyətimizi düzənləmək üçün böyük kömək olur. Eyni zamanda Mərkəzi Kitabxana Sisteminin filiallarından, Mərkəzi Kitabxana ilə əməkdaşlıqlarımız olur. Elə indiki kimi belə tədbirlər olur. Düzdür, bu formatda tədbirimiz birinci dəfədir, amma başqa formatda tədbirlər həyata keçiririk. Yəni çalışırıq ki, fəaliyyətsiz qalmayaq.
mümkün məhdudiyyətlər içərisində nələr etmək mümkündürsə, hansı ideyalarla çıxış eləmək mümkündürsə, bax, bunlarla öz fəaliyyətimizi davam elətdiririk. Online şəkildə çalışırıq, belə deyək. Vətən müharibəsindəki qələbəmizə həsr elədiyimiz Zəfər Marşı şeiri oxucular tərəfindən rəğbətlə qarşılanmışdı. İstərdik ki, yenidən o şeiri oxucularımız üçün səsləndirəsiniz. Zəfər Marşı. Ayağını yerə biraz da bərk vur, başını biraz da uca tut əsgər. Sən başdan ayağa qurursan qurur, sən ey komutanı Tanrı qut əsgər. Göylər zəfərinə maşallah deyir, yerlərdə baqi sən inşallah deyir. Sən Tanrı dağından qopan ərənsən, qanı bozqırlara hopan ərənsən. Şuşa qalasında diş dırnağı ilə yağını aslan tək qapan ərənsən. Göylər zəfərinə maşallah deyir, yerlərdə baqi sən inşallah deyir. Haq sənə zəfəri halal buyurub, ulduzun üstünə hilal buyurub. Bismillah deməyə dil verib sənə, deyincə düşmənə zaval buyurub. Göylər zəfərinə maşallah deyir, yerlərdə baqi sən inşallah deyir. Orduya dönüşə el səni yenməz, mir irmaq yığla sel səni yenməz. Səni yenmək üçün yaradıb Allah, özündən savay əl səni yenməz. Göylər zəfərinə maşallah deyir, yerlərdə baqi sən inşallah deyir. Ayağını yerə biraz da bərk vur, başını biraz da uca tut əsgər. Bəşərin xilası səni gözləyir, ey haqqın ordusu Tanrı qut əsgər. Göylər zəfərinə maşallah deyir, yerlərdə baqi sən inşallah deyir. Bugünkü görüşümüz sona çatdı. Sizə yaradıcınızda uğurlar arzulayıram. Gəldiyinizə görə təşəkkür edirəm, diqqətinizə görə təşəkkür edirəm. Bir-birinə maraqlı layihələr arzulayıram, uğurlar və başarılar diləyirəm çalışmalarınızda. Sağ olun.